Ha, 011 var bir tane burada. 011 diyorsun 011'di. 011 diyorsun 011 yakından sorur. Nol 11. 77. Allah Allah. Allah. Sen de ramsı koyacaksın da. Neçe de desen daha. Onu da ya sen neçe deyirsən de bəli. Denen de maşının kıymetini denen de. Mən 2004 deyir. 2004 deyir. 2004 deyir. 2003 deyir. Ha, şimdi kim ne verecek o yaşarım yarı. Ha da şimdi maşının yanında ya, razılaşma orada. Da, ha, ha yanında. Ha, ha, alaka nömrəni denen de dayı. Alaka nömrəm. Ha bəli. 050. 050. 522. 522. 67, 26. 67, 26. Adınız da? Ha, İlqar dayı. Motor kanalına bakar mısın? Özünə münasib qiymətə maşın istəyənlər üçün alan olsa yönləşmək olar. Hə, yanında? Yanında razılaşma olurlar. Bəli. Çəkil, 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 bambi çəkəsinə. Sənətlər hamısı qaydasındadır. Motoru normal işləyir mi? Motor korobka. 4 skorusu 5'ti. 5'ti. Bak esas mesele. Hem bunu her defa soruşmak lazım. Çünkü bazıları 4 olur, bazıları 5 olur. Koca sidenyalar var. İnamarka sidenyalar üstünde. Kocunda. Heh. 2000 neçə manata dedi? 2400 ne kadar? Maşın yanında razılaşma olar. Olar. Ne için bu çekiliş? Bunu da şey koyduk. Maşın var.